Hazırda ringə doğru gəlir və onun rəqibi Baku Fires komandasından Məhəmməd Rəsul Məcidov. Bu döyüş, bu iki iştirakçı, bu iki boksçu bugünkü qarşılaşmanın qalibini müəyyən edəcək. Baku Fires yoxsa Astana Arlans? Boksçunu dəvət edirəm. Ringə ağır çəkili, əsl boksçu, əsl igid boksçunu dəvət edirəm. Sizdən iki qat alqış istəyirəm. Baku Faysin boksçu üçün. Kimdir o? Ardıcıl 3-4 qələbə qazanan. Gəlir ringə, Məhəmməd Rəsul Məcidov! Mən sizə ədalət təmsilçilərinə tələb təqdim edirəm. Referi René Cas, Slovakya. Və ring referisi René Cas, Slovakiyadan olan hakimdir. Və iştirakçılar, bir daha onlarla tanış olaq. Baku Fires komandasından Məhəmməd Rəsul Məcidov və Astana Arlans komandasından Ruslan Mursatayev. Mursatayev ekranlarınıza gəlir. 2008-ci ildə Pekində keçirilən Olimpiya oyunlarının iştirakçısıdır. Qazaxıstan yığma komandasının tərkibində həmin Olimpiya oyunlarında mübarizə aparıb, ancaq mükafata layiq yerlər tuta bilməyib. Məhəmməd Rəsul Məcidov isə dünya çempionatlarının, Avropa birinciliklərinin iştirakçısıdır. Bu döyüş bu möhtəşəm boks gecəsinin qalibini müəyyən edəcək. Döyüşlə bağlı son hazırlıqlar görülür. Ümumi hesab 2-2 və son döyüş. Ən ağır çəkidə 91 kilogramdan yuxarı çəki dərəcəsində. Artıq 91 kilogramdan yuxarı çəki o deməkdir ki, yəni 91 kilogram çəki dərəcəsindən aşağı olmasın, bu uçulan çəkiləri yuxarı nə qədər olur olsun. Misal üçün çəkidə Məhəmməd Rəsul Məcidov rəqibindən çəkidə ağırdır. 111,3 kilogram Məhəmməd Rəsul Məcidovdur, 100 kilogram isə Ruslan Mursatayevin çəkisidir. Və görək, bu cüssəli, əsl pəhlivan boksçuların mübarizəsi kimin qələbəsi ilə və hansı komandanın qələbəsi ilə, yəni hər hansı gələn qələbə eyni zamanda hansısa komandanın, boksçuların təmsil etdiyi komandaların qələbəsi olacaq. Ruslan Mursatayev də çox fəaldır. Məhəmməd Rəsul Məcidov kimi döyüşü müdafiədən deyil, açıq üslubda müəyyən məqamda, bəlkə də açıq üslubda davam etdirəcəyini bildirməyə çalışır. Ancaq hələ ki, boksçuların müdafiəyə daha çox diqqət yetirdikləri daha aydın görünür.
indiyə qədər Baku Fires komandasının heyətində keçirdiyi bütün döyüşləri qələbə ilə başa vurub. Məhəmməd Rəsul Məcidov. Əlbəttə müəyyən döyüşlərdə idmançılara istirahət də verilir, ancaq Məhəmməd Rəsul Məcidov istirahət etməyən boksçulardandır. Cəhətdən onun işinin heç də asan olmadığını qeyd etməliyik. Bütün görüşlərdə ringə çıxan boksçudur və məğlub olmayan boksçudur. Ard-arda Məhəmməd Rəsul Məcidovun indi rəqibinə zərbələr indirdiyinin şahidi olduq. Daha bir zərbə, iki ardıcıl dəqiq zərbə. Yəqin ki, hakimlər şübhəsiz nəzər alacaq, heç şübhəsiz. Azərkeşlər hər bir zərbəyə xüsusi reaksiya göstərir. Son 10 saniyə. Məcidovun daha bir zərbəsi. İkinci zərbə ard-arda. Hədəfə tuş gəldi Məcidovun zərbələri və ilk raundu həm bütün komponentlərdə Məcidovun aktivinə yazmaq olar. Raundun ən maraqlı məqamlarını izləyirik. Hakimlərin qərarları gözlənildiyi kimi Məhəmməd Rəsul Məcidovun xeyrinədir, ancaq üstünlüyü o qədər də çox deyil. 19 Baku Fires komandasının ağır çəkidə mübarizə aparan boksçusu birinci raundun nəticələrinə görə irəlidədir. Ancaq bu elə işinə demək deyil, qarşıda 4 çətin və ağır keçəcək raundlar var. Şübhəsiz ağır çəki olduğu üçün bir qədər hərəkətlər ləng ola bilər. Ancaq əsas ləngliyi yox, əsas zərbələrin hədəfə dəyməsidir. Bu baxımdan da elə ki, Baku Fires komandasının boksçusu daha yaxşı təsir bağışlayır. Müəyyən zərbələrdən yayınmağa müvəffəq olur Ruslan Mursatayev, ancaq bununla belə Məcidov imkan düşən kimi xal hesabını artırmağa səy göstərir və kimcə buna nail olur da, ancaq heç cür ehtiyatlı diqqəti əldən vermək olmaz. Daha iki zərbə, daha bir zərbə. Açıq bir döyüş izləyirik hazırda. Hələ ki, müdafiəni ani bir şəkildə əldən verdi. Bu baxımdan ard-arda zərbələrlə qarşılaşdı. Ruslan Mursatayev indi rəqibini küncə doğru sıxışdırmağa can atır. Ancaq Məhəmməd Rəsul Məcidov belə vəziyyətlərə asanlıqla düşən bir idmançı deyil. Rəqibini fikir verin, bir əli ilə heç üçün imkan vermir ki, rəqibi ona doğru yaxınlaşsın. Uzun əllərindən də istifadə etməyə çalışır. Bu üstünlüyündən də. Şübhəsiz ki, çox vaxt boyu qısa olan boksçular daha çox cədlik müqabilində xal qazanmağa çalışırlar. Ancaq bu Ruslan Mursatayev haqqında bunları demək olmaz və hazırda onun demək olar ki, bütün hücum cəhdlərini içə endirir.
Məhəmməd Rəsul Məcidov. Hazırda rəqib üçüncə doğru sıçdırır. Bu imkandan istifadə etmək lazımdır. Yəqin ki, bu döyüşdə elə tez-tez belə halların şahid olacaq. Boksçular bir-birinə sarılacaqlar. Bu isə onlarda yəni yorğunluq amillərinin artması anlamına gəlir. Çünki şübhəsiz çəki də çox ağırdır və belə ağır çəkidə fəal mübarizə aparandan sonra fiziki qüvvə çox tez sərf olunur. Enerji sərf olunur. Məhəmməd Rəsul Məcidov ekranlarınızda görürsünüz. Məşçilər onun sifətində olan müəyyən yara amillərini aradan qaldırmağa çalışırlar. Bu boksda adi olan qaldı və Məhəmməd Rəsul Məcidovun sərras zərbələrinin bir neçəsini biz təkrar episodlarda da izlədik. Hakimlərin ikinci round üçün qərarları yenə bizim idmançının Baku Fires komandasının üzvünün xeyrinədir. Hər şey çox yaxşı gedir Məhəmməd Rəsul Məcidov və komandamız üçün. Üçüncü round. Artıq növbəti görüş səfərdə olacaq komandamız üçün. Baku Fires komandası səfərdə Virgin Dragons komandası ilə qarşılaşacaq. Bir də fevral ayının 5-də Bakıda növbəti döyüş olacaq. Şübhəsiz ki, artıq Baku Fires komandasının WSB ligasında qələbələrinə çox öyrəşiblər. Boks sevərlər, boks azarkeşləri və ona görə də komandanın hər bir qarşılaşmasını, hər bir görüşünü çox intizarla gözləyirlər, səbirsizliklə gözləyirlər. Həm müdafiə olunmaqla, eyni zamanda öz zərbələrini də indirməyi bacarır Məhəmməd Rəsul Məcidov. Daha 2-3 zərbə, fikir verin. Demək olar ki, sol əli ilə rəqibi bir an olsun belə yaxına buraxmır. Yaxın məsafədə mübarizə aparmağa buraxmır Məhəmməd Rəsul Məcidov. Kifayət qədər sifətlərinə zərbə dəyir boksçuların. Bu baxımdan da boks dünyada ən çətin, mürəkkəb idman növlərindən biri hesab olunur. Çünki belə zərbələri həm də həzm etmək lazımdır. Yəni, belə dillə desək, onlara yəni dözmək lazımdır. Çox böyük dözümlülük, qətiyyətlik tələb olunur hər bir boksçudan. Düzdə, həvəskar boksda yəni, nəzərə alsaq ki, həm raundların vaxtı da az olur, eləcə də raundların sayı da az olur, ancaq peşəkar boksda belə şey yoxdur. Yəni, peşəkar boksda hər cür halla qarşılaşmaq mümkündür. Qətiyyətlik, dözümlülük ən başlıca amillərdəndir. Çünki sırf idmançılar nə üçün ringə çıxdıqlarını çox yaxşı anlayırlar peşəkar boksda. Bu peşəkar əbəs yerə adlandırılmır. Müəyyən mükafat, müəyyən məbləğ və müəyyən titul qazanmaq. Hətta elə döyüşlər olur ki, oranın həmin döyüşləri ümumi mükafat fondu 50 milyon və ya daha çox dollara qədər olur. Hər iki boksçu döyüşün nəticəsindən asılı olmayaraq böyük məbləğdə pul mükafatları qazanırlar. Gələcəyində müəyyən açılma var idi və xüsusi yapışdırıcı vasitə ilə Məhəmməd Rəsul Məcidovun əlcəyə bağlanacaq və mübarizə artıq 3-cü raundda son 10 saniyədə davam edəcək. Məharətlə müdafiə olunur Məcidov və bu raundda başa çatdı. Fikrimcə, elə bir dəyişiklik yoxdur döyüşün gedişində. Yenə də Məcidov rəqibindən bir xeyli üstündür.
yine de neticeler. Baku Fires təmsilçisinin xeyrinədir. Hər üç hakim müxtəlif hesablarla 30-27 2 hakim və 29-28 1 hakim Məhəmməd Rəsul Məcidovun öndə olduğunu bildirdi yenə də. Azarkeşlər, yəni ring kənarında və Sərhədçi Olimpiya İdman kompleksində döyüş izləyən azarkeşlər bu barədə heç bir məlumat əldə etmirlər. Xal hesabını bilmirlər ancaq istər-istəməz döyüşün gedişindən onlar bilirlər ki, Məhəmməd Rəsul Məcidov rəqibini üstələyir və daha yaxşı döyüşür. 4-cü round. Xeyli vaxt keçdi 4-cü raundun vaxtından da və bir qədər müdafiə taktikası seçib bu raundda Məhəmməd Rəsul Məcidov yaxşı anlayır ki, ona artıq müəyyən üstünlüyünü qoruyub saxlamaq da çox vacibdir və ehtiyatı əldən verməmək şərti ilə rəqibin də fəal döyüşməsinə imkan vermir. Və fikir verin, yenidən 2 zərbə indirdi rəqibinin sifətinə doğru. Ruslan Mursatayev sərf olunur. Məhəmməd Rəsul Məcidov ekranlarınızda görürsünüz. Əşkilər onun sifətində olan müəyyən yara amillərini aradan qaldırmağa çalışırlar. Bu boksda adi olan haldır və Məhəmməd Rəsul Məcidovun sərras zərbələrinin bir neçəsini biz təkrar episodlarda da izlədik. Hakimlərin ikinci round üçün qərarları yenə bizim idmançının Baku Fires komandasının üzvünün xeyrinədir. Hər şey çox yaxşı gedir Məhəmməd Rəsul Məcidov və komandamız üçün. 3-cü round. Artıq növbəti görüş səfərdə olacaq komandamız üçün. Baku Fires komandası səfərdə Beijing Dragons komandası ilə qarşılaşacaq. Bir də fevral ayının 5-də Bakıda növbəti döyüş olacaq. Şübhəsiz ki, artıq Baku Fires komandasının WSB liqasında qələbələrinə çox öyrəşiblər. Boks sevərlər, boks azarkeşləri və ona görə də komandanın hər bir qarşılaşmasını, hər bir görüşünü çox intizarla gözləyirlər, səbirsizliklə gözləyirlər. Həm müdafiə olunmaqla, eyni zamanda öz zərbələrini də indirməyi bacarır Məhəmməd Rəsul Məcidov. Daha 2-3 zərbə, fikir verin. Demək olar ki, sol əli ilə rəqibi bir an olsun belə yaxına buraxmır. Yaxın məsafədə mübarizə aparmağa buraxmır Məhəmməd Rəsul Məcidov. Kifayət qədər
sifətlərinə zərbə dəyir boksçuların. Bu baxımdan da boks dünyada ən çətin, mürəkkəb idman növlərindən biri hesab olunur. Çünki belə zərbələri həm də həzm etmək lazımdır. Yəni, belə dillə desək, onlara yəni dözmək lazımdır. Çox böyük dözümlülük, qətiyyətlik tələb olunur hər bir boksçudan. Düzdə, əvəzkar boksda yəni, nəzərə alsaq ki, həm raundların vaxtı da az olur, eləcə də raundların sayı da az olur. Ancaq peşəkar boksda belə şey yoxdur. Yəni, peşəkar boksda hər cür halla qarşılaşmaq mümkündür. Qətiyyətlik, dözümlülük ən başlıca amillərdəndir. Çünki sırf idmançılar nə üçün ringə çıxdıqlarını çox yaxşı anlayırlar peşəkar boksda. Bu peşəkar əbəs yerə adlandırılmır. Müəyyən mükafat, müəyyən məbləğ və müəyyən titul qazanmaq. Hətta elə döyüşlər olur ki, oranın həmin döyüşlər ümumi mükafat fondu 50 milyon və ya daha çox dollara qədər olur. Hər iki boksçu döyüşün nəticəsindən asılı olmayaraq böyük məbləğdə pul mükafatları qazanırlar. Gələcəyində müəyyən açılma var idi və xüsusi yapışdırıcı vasitə ilə Məhəmməd Rəsul Məcidovun əlcəyi bağlanacaq və mübarizə artıq 3-cü raundda son 10 saniyədə davam edəcək. Məharətlə müdafiə olunur Məcidov və bu raundda başa çatdı. Fikrimcə elə bir dəyişiklik yoxdur döyüşün gedişində. Yenə də Məcidov rəqibindən bir xeyli üstündür. Yenə də nəticələr Baku Fires təmsilçisinin xeyrinədir. Hər üç hakim müxtəlif hesablarla 30-27 2 hakim və 29-28 1 hakim Məhəmməd Rəsul Məcidovun öndə olduğunu bildirdi yenə də. Azarkeşlər, yəni ring kənarında və Sərəkçi Olimpiya İdman kompleksində döyüş izləyən azarkeşlər bu barədə heç bir məlumat əldə etmirlər. Xal hesabını bilmirlər ancaq istər-istəməz döyüşün gedişindən onlar bilirlər ki, Məhəmməd Rəsul Məcidov rəqibini üstələyir və daha yaxşı döyüşür. 4-cü raund. Artıq xeyli vaxt keçdi 4-cü raundun vaxtından da və bir qədər müdafiə taktikası seçib bu raundda Məhəmməd Rəsul Məcidov yaxşı anlayır ki, ona artıq müəyyən üstünlüyünü qoruyub saxlamaq da çox vacibdir və ehtiyatı əldən verməmək şərti ilə rəqibin də fəal döyüşməsinə imkan vermir. Və fikir verin, yenidən iki zərbə indirdi rəqibinin sifətinə doğru. Ruslan Mursatayev onun nəsə etmək cəhdləri, hələ ki
hiçbir bəhrə vermir. Artık çorta bir sürətdə hər iki boksunun müxtəlif trajektoriyalarında zərbi indirməsinin şahidi oluruq. Yəni, müəyyən yorğunluq amilləri artık özünü göstərməkdədir. Bu boksulara məhz belə bir-birinə sarılmalarının da yəni göstəricisidir. Arda-arda artıq zərbələr, fikrimcə belə zərbələr arda-arda 3-4 dəfə yerinə yetirilsə və çox möhkəm olsa nokautlar reallaşa bilər. Dördüncü raunda başa çatdı. Artıq həll edici raund qalıb. Və Baku Fires komandası ümumiyyətlə qarşılaşmada qalib gəlməyə çox yaxındır. Məhəmməd Rəsul Məcidovun qələbəsi komandamıza növbəti görüşünü də qalib kimi başa vurmağa və maksimal nəticə göstərməyə imkan verəcək. Dördüncü raundun ən maraqlı anlarını izləyirik. Həll edici raund. Üçüncə heç nəyi dəyişməyəcək. Çünki rəqib də çox yorulub. Ruslan Mursatayev, üstəlik onun mübarizə əzmini də nəzərə alsaq, 2-4 raunddan sonra Məcidovun qalib gələcəyini güman etmək olar. Ancaq əlbəttə ki, boksda hər an hər şey dəyişə bilər. Adi bir, ani bir zərbə ilə hər şey dəyişə bilər. Ona görə də tələsməyək və sonu gözləyək. Hər şey bizim xeyrimizədir, hər şey Baku Fires komandasının lehinədir. Sadəcə olaraq son 3 dəqiqəni də tamamlayıb hakimlərin verəcəyi qərarı gözləmək lazımdır. Dördüncü raundda da qeyd edim ki, hakimlər yenə də ilk 3 raundda olduğu kimi qələbəni Məhəmməd Rəsul Məcidova verdilər. Son raund və bu qarşılaşmanın Baku Faizlə Aslana Arlans komandalar arasında keçirilən qarşılaşmanın son nəticəni bildirəcək döyüş. Rəqib arxası boksçuya tərəf olan rəqibə arxadan zərbə vurmaq qəti qadağandır. Bu baxımdan da Məcidovun belə zərbələr indirməsini istəmədi hakim. Bəlkə də bu sarılma əlamətləri, bəlkə də deyil, əslində doğrudan da müəyyən qədər sakitləşməyə, necə deyərlər, dərindən nəfəs almağa yönəlilən bir addımlardır boksçular tərəfindən. Çünki boksda nəfəs amilinin rolu böyükdür. Fiziki qüvvə amilinin. Son bir dəqiqə başlayır və yenə də Məhəmməd Rəsul Məcidov imkan düşdükcə sakitcə öz zərbələrini vurmaqda davam edir. Yenə də mübarizə ringin mərkəzində davam etdirilir və artıq son nəticə üçün fəallaşmaq vaxtıdır. Bir daha xatırladaq, ilk döyüşdə Maqamed Abdülhamidov Bağdad Alimbekova qalib gəldi. İkinci və üçüncü döyüşlərdə Baku Faresin üzvləri məğlubiyyətlə üzləşdilər. Müvafiq olaraq Yerjan Musafirov Ramal Amanovu üstələdi. Bəli, son saniyələrdə artıq yenidən biz Məhəmməd Rəsul Məcidovun fəallaşdığını görürük və azarkeşlərin bu alqışları yəqin ki, təmsilçimizin qələbə qazanması ilə əlaqədardır. Bəli, bu döyüşdə Məhəmməd Rəsul Məcidov qalib gəldi. Artıq heç bir şübhəmiz yoxdur. Yəqin ki, hakimlərin son qərarları da məhz Baku Fires təmsilçisinin xeyrinə olacaq. İkinci döyüşdə
Yercan Mustafirov, Ramal Amanov üstlenedi. Üçüncü döyüşdə Bakit Sarsakbeyev, Olimpiya çempionu Patrizon Mahmudovdan üstün oldu. Dördüncü döyüşdə, ümumi nəticəni görürsünüz. Zeliklə Baku Fires bu döyüşdə qalib gəlir. Artıq komandamızı qələbə münasibətlə təbrik etmək olar. Siz də gördünüz, hörmətli tamaşaçılar, sonuncu döyüşdə məhz bu görüşün nəticəsini təyin edən görüşdə Məhəmməd Rəsul Məcidov rəqibini açıq-açıq böyük bir üstünlüklə məğlub etdi. Qeyd etdiyimiz kimi, dördüncü görüşdə Ramazan Magomedov rəqibi Maxwell Amponşahı qan əsilli boksçunu məğlub edərək ümumi hesabı bərabərləşdirdi və bu döyüşün taleyini məhz sonuncu görüş müəyyən etməli idi. Hansı ki, bu döyüşdə Məhəmməd Rəsul Məcidovla Ruslan Mursatayev qarşılaşırdı. Məhəmməd Rəsul Məcidov inamla qələbə qazanaraq Baku Fires komandasına növbəti, sadəcə 5-ci görüşdə də qalibiyyət gətirdi. 3-2 hesabı ilə Baku Fires Astana Arlansı məğlubiyyətə uğradır. Bu boks gecəsinin qalibi yenə də Bakının Alovları komandasıdır. Azərbaycan boksunun şərəfini inamla WSB Ligasında təmsil edən komanda. Və hakimlərin son nəticəsi. Beləliklə, Məhəmməd Rəsul Məcidovun qələbəsi rəsmiləşdi. Azarkeşlərin möhtəşəm dəstəyi, möhtəşəm alqışı məhz Məhəmməd Rəsul Məcidovada. Və Baku Fires komandası Astana Arlansı ikinci dəfə məğlub etdi. Bir dəfə səfərdə qarşılaşmışdıq Astana şəhərində. Astana Arlansı məğlub etdik 4-1 hesabı ilə və Bakıdakı təkrar görüş Qazaxıstan komandasının revanşı kimi də qəbul oluna bilər, ancaq Baku Fires buna imkan vermədi və Astana Arlansı növbəti dəfə çətinlikli də olsa 3-2 hesabı ilə məğlubiyyətə uğratdı. İndi komandaların heyətləri ringə dəvət olunacaq və qələbə münasibəti ilə onlar mükafatlandırılacaqlar. Спасибо вам, красивый бокс. Ve günün galibləri, gecənin ilk qəhrəmanları, 5-ci qələbəni qazanan boksçular. Baku Fires! 3-2! Qaliblərin adlarını çəkirik. Günün qəhrəmanlarının adını çəkirik. Məhəmməd Əbdüləmidov, Ramal Amanov, Batırcan Mahmudov, Ramazan Məhəmmədov, Məhəmməd Rəsul Məcidov və gecənin əsas qəhrəmanı, baş məşqi Yevgeni Kotov. Güzel boksa göre. Spasiyo vam za krasivi boks. Baş meşi Beymut Yerjanova. Teşekkür ederim. Spasiyo vam za krasivi boks. Ve tabii ki Baku Fires number one. Günün birinci komandası. Beşinci kelebe Baku Fires'e eşk olsun. Alkış gelin. Mecidon ve Yevgeni Kotov. Baş meşimiz. Teşekkür ederim size. Teşekkür ederim. Çok sağ olun. Spasiyo vam. Hörmətli tamaşaçılar, gördüyünüz kimi komandalar bir-birləri ilə sağollaşırlar, təbrikləri qəbul edir Baku Fires komandası. Beləliklə, bu möhtəşəm boks gecəsinin qalibi Bakının Alovları komandası oldu. Baku Fires sadəcə 5-ci görüşünü də qələbə ilə tamamladı. Astana Arlans komandasını paytaxtımızda da ilk görüşündə məğlub etdi 3-2 hesabı ilə. Bununla da Sərhədçi Olimpiya İdman Mərkəzindən İdman Azərbaycan Telekanalının canlı yayımı başa çatdı. Bugünkü efirin rejissoru Fuad Ağamalıyev idi və görüşləri sizin üçün Rəşad Rafiqoğlu şərh etdi. Sağ olun.